Putin'in olmadığı ve döyüşün dayandığı ve tamamen ordunun geri çekildiği ve bütün mövqelerin Ukrayna'ya qaytarıldığı ve qalibdir Rusya, Ukrayna. Rusiya uzun müddətli müharibəyə hazırlaşır. Bu Rusiyanın bəlkə də son müharibəsidir. Bu sözləri Kanal 13 efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı ilə qonaq olan Azərbaycan Milliyyətçi Demokrat Partiyasının sədri tarixçi alim Qələndər Muxtarlı deyib. O bildirib ki, Ukrayna hələ döyüşlərdə tam gücünü ortaya qoymayıb. Bu vəsilələ də Rusiyanı danışıqlar masasına oturda bilər. Amma Rusiya uzun müddətli müharibəyə hazırlaşır. Münhen Təhlükəsizlik Konferansında Rusiya dəfələrlə etiraf edirdi ki, Ukrayna olmadan, Putin Ukraynası olmadan Rusiya dövləti dağılacaq. 2-3 forsmazor stasiyanı qoydum. Birincisi, istənilən vaxt səhər biz duranda tamam fərqli bir Rusiya görə bilərik. Putinin olmadığı və döyüşün dayandığı və tamamilən ordunun geri çəkildiyi və bütün mövqelərin Ukraynaya qaytarıldığı və qalib bir Rusiya, Ukrayna. Bir variant budur. İkincisi, çox dəhşətli dərəcədə Rus ordusunun qırıldığı bir müharibə. Məsələn, siz rast gəlmişsinizmi bir dəfə bu döyüşlərdə Ukrayna təyyarələri nəsə eləsin? Bir dəfə, bir və ya 2-3 təyyarəsini göstəriblər ki, hərbi bazalarda bu təyyarələr vurulub. Qalan bir dənə Ukrayna təyyarəsi görünmür. Və bunlar kifayət qədər mükəmməl təlim görmüş, NATO-nun mütəxəssisləri tərəfindən təlimlərə cəlb olunmuş bir aviasiya ordusu var bunun. Bunların heç biri bu proseslərdə iştirak eləməyib hələ. Yəni, bu deməkdir ki, hələlik quru qoşuna qarşı xalq və quru qoşunun döyüşləri gedir. Bununla hələ Rusu bu günə salırlar. İkinci bir mühüm məsələ budur. Və bundan bu cür hadisələr əlbəttə Ukraynanın əlini çox gücləndirəcək və danışıqlar masasına Rusiyanı otuzdura bilər. Amma Rusiya uzun müddətli müharibəyə hazırlaşır. Gərginliyin olduğu müharibəyə hazırlaşır. Çünki Rusiya müharibəni dayandıranda embargolar qalxmayacaq. Rusiya, bugün Lavrov da açıq şəkildə ifadə elədiyi bir məsələ var. Bu Rusiya dövlətinin sonuncu sanki son döyüşüdür. Rusiya imperiyasının, yəni imperiya dövlətinin sanki bir son döyüşüdür. Bax, bu şəkildə məsələlər cəlb olunur. Bu doğrudan belədir. Mən Münhen Təhlükəsizlik Konferansında davamlı olaraq, onun bir neçə dəfə, indi həm tarixçi, həm politoloji olaraq mən məcburam. Yəni, biz belə məsələləri izləyirik, yəni siyasətin gündəmindəsən, sən məcbursan izləməyə. Burada Rusiya həmişə bu fikirlərə etiraf eləyirdi. Burada həmişə Rusiya deyirdi ki, biz Ukraynasız, yəni Ukrayna olmadan və yaxud da Putin Ukraynası olmadan Rusiya dövləti dağılacaq.